Aybəniz Haşimova gənc qalmağının sirrini açıqladı. Əməkdar artist hansı mahnısını yaradıcılığının şah əsəri adlandırdı? Müğənni hansı filmə rejissorluq etdi? Bütün gözəl məlumatları, xəbərləri izləmək istəyirsinizsə, OTV-ni qaçırmayın. İllər keçir, amma biz sizi eyincə görürük. Bunun səbəbi nədir? Nədən nəyə borçluyuq biz? Borçlu deyilsiniz. Sizə olan sevgimin işarəsidir bu. O qədər ki, xalqımızı sevirəm. Və görünür xalqdan da sevgi aldığım üçün mən qocalmıram. Yeni mövsüm artıq başlayır. Yeni mövsümdə tamaşaçılar nə gözləyir? Yeni mövsümdə gözəl nəğmələrim var. Sözləri İlham Abduyevə, musiqisi Konservatoriya dosenti Naybaxan Şahməmmədovə bilsəydim. Bu son nəğmədir, heç yerdə heç kim eşitməyibdir və 10 günə, 15 günə mən bu mahnını təqdim edəcəyəm inşallah. Və deyim sizə ki, son oxuduğum illərin mahnılarının ən şah əsərlərindən biri olacaq bu. İnanılmaz gözəldir. Hər zaman musiqili proyektlərlə izləyicilərini sevindirən Aybəniz xanım bu dəfə tamaşaçılarını rejissorluq bacarığı ilə təəccübləndirəcək. Və onu da təqdim edəcəm. Xocalı dünən, bugün və Xocalının mədəniyyəti. Bu filmi də mən işlədim. Onu Gənclər İdman Nazirliyinin və İslahçı Gənclər İctimai Birliyinin birgə layihəsidir. Rejissor olaraq mənə həvalə etdilər. Bilirsiniz ki, mənim iki ixtisas peşəm var. Biri də rejissorluqdur. Televiziya rejissorluğunu bitirmişəm mən. Ona görə də mən böyük sevəsi və fəxir hissi ilə ölkəmə bu filmi işləməyə razılıq verdim və bir evladı olaraq bu torpağın, yəni bütün canımla, qanımla işlədim bu filmdə. Yəni, bu da məndən ölkəmə bir ərmağan olsun.